اِنَّمَا وَلِيُّكُمُ اللّٰهُ وَرَسُولُهُ وَالَّذ۪ينَ آمَنُوا الَّذ۪ينَ يُقِيمُونَ السَّلَاةَ وَيُؤْتُونَ الزَّكَاةَ وَهُمْ رَاكِعُونَ Sizin veliniz Allah'tır, Peygamberdir ve o kesler, cemaatidir. O kesler ki, namaz kılar, rükû eder, zekat verer. Ay Allah, deyin ki, Allah, Peygamber, Ali. Yaxşı demirsən Ali. Allah, Peygamber ve o kes ki, denemiz olmasa tək aldı. Bir o kəslər, təsəvvür edin, bir dəstənin qarşısında çıxış edirsən, deyirsən ki, sizin üçünüzdə imam olmağa layiq olan kəslər, o kəslərdir ki, namaz qılıb rükü halında zəkat verirlər. Canlar tanışı görür ki, bu budur da, Həzrət Əli. Bu danışıq tərzidir. Deyirsən ki, o kəslər sizin üçünüzdə buna layiqdir ki, istəmirsən də açıq deyəsən, işarə edirsən, o kəslər layiqdir ki, namaz qılar rükü halında zəkat verər. Bu deyir, mən çarşıdım, deyir, mən. Çaşdın, can sənin cəhənnəm tanımını. Çaşdın ki, cəhənnəm elə bu çaşanlar üçün. Niyə axı məni açıq deyər, diyor. Sən salamat adam olsaydın, sən normal adam olsaydın, sağlam adam olsaydın, sənin qəlbin tapacaq ünvanı. Sən bilirsən, axı budur. Görürsən ki, bu işarə ilə danışır. Bir cəmin içində bir nəfər var namazda, rükalında zəkat verir. Bu da deyir, sizə rəhbər olmağa o kəslər layiqdir ki, bu işi görürlər. Çaşmağa, azınlaşmağa ehtiyac yoxdur. Səbəb axtarırdın, səbəb axtarırdın. Deyirəm ki, səbəb axtarırdın, bəhanə axtarırdın. İmam Sadıq əleyhissalam durur sözünü.